Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Zəngəzur dəhlizi açılmazsa, sülhdən danışmaq çox çətin olacaq. Bu fikirləri bugün Prezident İlham Əliyev 9-cu Qlobal Bakı Forumunun açılışında çıxış edərkən deyib. O, çıxışında Zəngəzur dəhlizinin açılmasının vacibliyindən danışıb. Bildirib ki, əgər bu dəhliz açılmazsa, Azərbaycanın Ermənistanla normal qonşuluğa yönəlmiş səyləri boşa çıxacaq. Prezident deyib ki, Zəngəzur dəhlizinin açılması ilə bağlı ən tez qərar regionda gələcək sülhün fundamental elementlərindən biridir. Əgər Azərbaycana bu gediş-gəliş verilməzsə, sülhdən danışmaq çox çətin olacaq və Azərbaycanın Ermənistanla normal birgə yaşayış, normal qonşuluğa yönəlmiş bütün səyləri boşa çıxacaq. Prezident Azərbaycanın bunu tələb etmək hüququ olduğunu bildirib. Və əlavə edib ki, Ermənistan hökuməti müvafiq bəyanatı imzalayıb. Bundan əlavə, Azərbaycan müharibədə qalib gəlib və işğaldan əziyyət çəkən ölkə kimi Azərbaycanın bunu tələb etməyə mənəvi haqqı var. Bu arada Prezident İlham Əliyev 9-cu Qlobal Bakı Forumunda ATƏT-in fəaliyyətinə də toxunub. O deyib ki, ATƏT-in Ermənistan-Azərbaycan münaqişəsini nizamlamaq mandatı verilmiş Minsk qrupu 28 illik fəaliyyət ərzində bu missiyanı həyata keçirməsində heç bir nəticəyə nail olmayıb və indi Azərbaycan özü öz ərazi bütövlüyünü bərpa etdikdən sonra onun fəaliyyətinə ehtiyac qalmayıb. Prezident əlavə edib ki, artıq Minsk qrupu institutunun fəaliyyət göstərməyəcəyi barədə mesajlar alıb. O, eyni zamanda Dağlıq Qarabağ statusu məsələsinə də toxunub. İlham Əliyev deyib ki, Ermənistan tərəfindən Dağlıq Qarabağın statusu ilə bağlı sözləri eşitməyə başlayıb və bu tamamilə qeyri-məsuldardır və Ermənistan üçün təhlükəlidir. O vurğulayıb ki, Azərbaycanda Dağlıq Qarabağ adlı inzibati vahid mövcud deyil və Ermənistan tərəfinin bu məsələyə istənilən istinadı yeni qarşı durmaya səbəb olacaq. Ermənistan Azərbaycanın ərazi bütövlüyünü sual altına qoymağa davam etsə, Azərbaycanın başqa seçimi olmayacaq və Ermənistanın ərazi bütövlüyünü sual altında qoyacaq. Daha sonra Prezident əlavə edib ki, Dağlıq Qarabağ mövcud deyil, Dağlıq Qarabağ Muxtar Vilayəti 1991-ci ilin sonunda Azərbaycan parlamentinin qərarı ilə ləğv edilib və Azərbaycanda bu inzibati struktur yoxdur. Ona görə də dırnaqarası statusa istənilən istinad yalnız yeni qarşı durmalara səbəb olacaq. Ötən gün millət vəkili Fasil Mustafanın Naxçıvana təyyarə biletlərinin tapılmaması ilə bağlı səsləndirdiyi fikirlərə Azal rəsmi açıqlama verib. Açıqlamada deyilir, Azərbaycan Hava Yolları Avia Şirkəti Bakıdan Naxçıvana və geriyə səyahət edən bütün sərnişinlərə aviabiletləri avia şirkətin rəsmi saytında almağı təklif edir. Bu, Azalın kassalarında yaranan uzun növbələrin azalmasına, həmçinin sərnişinlərin aviabiletlərin rəsmiləşdirilməsi prosesini asanlaşdırmağa kömək edəcək. Bu arada Milli Məclisin daha bir deputatı Elman Məmmədov da Azaldan narazılığını ifadə edib. O deyib ki, Azal Azərbaycan xalqının, dövlətinin başına bir bəla olub, dur deyən lazımdır. Deputat bildirib ki, bu quruma rəhbərlik edənlər xalqın vəziyyəti, problemləri ilə maraqlanmaq, yox özlərinin maddi durumlarını yaxşılaşdırmaq üçün çalışırlar. Azalın təyyarə biletləri təkcə Türkiyəyə yox, bütün istiqamətlərdə bahadır. Bütün şirkətlər arasında ən baha bilet məhz Azaldadır. Deputat tezliklə məsələyə prezidentin qarışacağına və yaxın zamanda bu narazılıqların aradan qaldırılması üçün müvafiq tədbir görəcəyinə ümid etdiyini bildirib. Bu arada Elman Məmmədov eyni zamanda quru sərhədlərin açılması məsələsinə də toxunub. O bildirib ki, Rusiya eləcə də Gürcüstanla Azərbaycan arasında quru sərhədlərində təhlükəsizlik məsələləri ilə bağlı heç bir problem olmamalıdır. Bu, sadəcə pandemiya dövründən qalan bir qərardır və tezliklə məhdudiyyətlər ləğv edilməlidir. Quru sərhədlər açılmalı, vətəndaşlarımızın gediş-gəlişi asanlaşmalıdır. Baku Postun verdiyi məlumata görə Bakı Dövlət Sirkinin direktoru Elmir Hüseynov vəzifəsindən azad olunub. Məlumatlara görə o, öz ərizəsi ilə işdən ayrılıb. Hazırda Sirkin idarə edilməsi direktor müavini Nahid Ağayevə həvalə edilib.
Zəngilanda qaçaqmalçılar sərhədçilərə atəş açıb. Dövlət Sərhəd Xidmətindən verilən məlumata görə iyun ayının 7-sində saat 22:15-də Desixanın Horadi sərhəd dəstəsinin xidməti ərazisində Zəngilan rayonunun Bartas kəndi yaxınlığında yerləşən sərhəd səstavasının sayəsində 2 nəfər naməlum şəxsin İran İslam Respublikasından Azərbaycan istiqamətində dövlət sərhədini pozması sərhəd naryadı tərəfindən müşahidə edilib. Sərhəd səstavası dərhal silaha komandası üzrə qaldırılıb və xidmət ərazisi qapadılıb. Sərhəd naryadı tərəfindən dayan əmrinin verilməsinə və havaya xəbərdarlıq atəşinin açılmasına baxmayaraq sərhəd pozucuları əmrə tabi olmayaraq silahlı müqavimət göstərərək sərhədçilərin həyatına qəsdə cəhd ediblər. Dövlət sərhədinin pozulması ilə bağlı keçirilmiş sərhəd axtarışı və əməliyyatı tədbirləri nəticəsində sərhəd pozucularından biri saxlanılaraq üzərində olan bir ədəd bağlamada təxmini çəkisi 5880 qram narkotik vasitə marixuanaya bənzər maddə aşkar olunaraq götürülüb. Digər sərhəd pozucusu hava şəraitinin qaranlıq və ərazinin sıx meşəlik yolu olmasına istifadə edərək geri İran ərazisinə qaça bilib. İyun ayının 12-sində saat 01:50-də Neftçala istiqamətində naməlum hədəf tərəfindən dəniz sərhədlərinin pozulması barədə daxil olan məlumatla əlaqədar Desixanın sahil mühafizəsi tərəfindən qeyd olunan istiqamətə sərhəd gözətçi gəmiləri göndərilib. Texniki müşahidə avadanlıqları və radarlar vasitəsilə iti sürətli üzmə vasitəsinin hərəkəti nəzarətə götürülüb və təqib olunaraq saxlanılması istiqamətində təxirəsi alınması tədbirlər həyata keçirilib. Nəticədə Cənub Regional Şöbəsinin Mayak sahil nəzarəti bölməsinin xidməti ərazisində Neftçala rayonunun Mayak kəndinin yaxınlığında dəniz sahilində 2 ədəd şübhəli kisə aşkarlanıb. Kisələrə baxış zamanı 13 ədəd bağlamada təxmini çəkisi 22 kg 855 qram narkotik vasitəyə bənzər maddələr və psixotrop tərkibli həblər aşkar olunaraq götürülüb. Rusiyanın keçmiş prezidenti Dmitri Medvedev özünün Telegram hesabında olduqca maraqlı paylaşım edib. Belə ki, o öz paylaşımında yazıb ki, Ukrayna tezliklə dünya xəritəsindən silinə, 2 ildən sonra isə mövcud olmaya bilər. Ukrayna prezidenti Vladimir Zelenskinin müşaviri Mikhail Podolyak özünün Twitter hesabında Dmitri Medvedevə açıq cavab verərək yazıb ki, əgər Rusiya imperializminin siması olsaydı, o Medvedev olardı. Daha sonra o yazısını əlavə edərək bildirib ki, Ukrayna olub, var və olacaq. Sual budur ki, Dmitri Medvedev özü 2 ildən sonra harda olacaq? Avropa liderləri Ukraynaya səfər ediblər. Səfər edənlər arasında İtaliyanın baş naziri Mario Draghi, Almanya kansleri Olaf Scholz və Fransa prezidenti Emmanuel Macron var. Məlumatlara görə dövlət və hökumət başçıları Avropa Komissiyasının Avropa İttifaqına namizədlik statusu ilə bağlı qərarını açıqlamadan öncə dəstək ifadə etmək üçün Ukrayna lideri Vladimir Zelenski ilə görüşməyi planlaşdırırlar. Amerika Birləşmiş Ştatları yaxın günlərdə Ukraynaya daha 1 milyard dollar həcmində hərbi yardım göndərəcək. Bu barədə məlumatı prezident Joe Biden verib. Biden bildirib ki, Vaşinqton, Kiyevə əlavə artilleriya və sursatlar sahil müdafiəsi sistemləri və qabaqçıl raket sistemləri göndərəcək. Eyni zamanda müharibə qurbanları üçün humanitar yardım olaraq 255 milyon dollar göndəriləcək. Bu arada eyni zamanda Ukraynaya 18 ədəd habitsa və onlar üçün 36 min mərmi, 18 çəkici avtomobil, 4 sirihli avtomobil, gəmə lehinə raketlərə malik 2 sahil qurğusu, minlərlə radiostansiya və minlərlə optik cihaz göndəriləcək. Təchizat avqust ayında başlayacaq. Və sonda iyunun 17-sinə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdıraraq Milli Hidrometeorologiya Xidmətinə verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək. Mülayim şimal-qərb küləyi gündüz arabir güclənəcək. Havanın temperaturu gecə 20-23, gündüz 28-31, Bakıda gecə 20-22, gündüz 28-30 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 50-60% olacaq. Azərbaycanın əksər rayonlarında hava sabah yağmursuz olacaq, lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çağacaq, arabir yağış yağacaq. Havanın temperaturu gecə 18-23, gündüz 31-36, dağlarda gecə 8-13, gündüz 15-20 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.